Musiqiçilərimizə çox təşəkkür edirik. Ümid edir ki, nahar fasiləsində həm rahatlaya bildiniz, həm də ən əsası musiqi mənəvi qidadır. Musiqidən zövq ala bildiniz, mənəvi qidalana bildiniz və bizim yenə də bir kiçik bir, belə deyək də, mənəvi qidamız olacaq. Qum sənəti, yəqin ki, hamınız son zamanlar bu sənətlə məşğul olan insanları görürsünüz, tanıyırsınız. Bizim də bir qonağımız olacaq. Qum sənəti ilə bir-birindən maraqlı mənzərələr, tablolar çəkən Lalə Hüseynzadəni də səhnəmizə dəvət edirik. Onun da maraqlı əl işini izləyək sizin alqışlarınızla. Sonra dərhal ikinci panelimizə başlayacaq. Thank you.
Təşəkkür edirik. Lalə xanım, həqiqətən əllərinizə sağlıq, zəhmətinizə sağlıq. Və qeyd etmək istəyirik ki, Lalə xanım bugün bizim zirvəyə dəvət edən RUF Akademik Training şirkətidir. İndi isə sözü yenə də həmin şirkətin təsisçisi və direktoru Rüfət Hüseynzadəyə veririk. Çox qısaca çıxışını alacaq. Rüfət müəllim, buyurun, söz sizdə. Təchizat zənciri və təchizat zəncirində rəqabət, şəffaflıq, gələcəyin dizaynı, strategiya ilə bağlı danışanda əsas məsələlərdən biri kadr potensialının bu nöqtədə inkişaf etdirilməsi ilə bağlıdır, düşünürəm ki. Kadr potensialı dünyanın dəyişən öncəliklərinə əsasən süni intellektin prosesə daxil olması, virtual reallığın prosesə daxil olması, robototexnologiyanın bu istiqamətlərdə olan istifadəsi, sahə ilə bağlı olan kiber təhlükəsizliyi ilə bağlı olan təhdidlər. Bunlar McKinsey, Forbes, Davos kimi beynəlxalq beyin mərkəzlərinin araşdırmalarında hamısında çox yaxın gələcəyin dünyasında artıq istifadə olunma məcburiyyəti nöqtəsinə gələcəyi gözlənilir. Biz RUF Akademik Training olaraq bu istiqamətdə gənclərə və şirkətlərə təhsil potensialının artırılması yolu ilə dəstək oluruq, xidmət göstəririk. ISEV, Cambridge English, British Council kimi beynəlxalq təşkilatların ölkədə ən böyük təhsil partnerlarından biriyik. Bəlkə xəbərlərdə qarşınıza çıxıbdır. Harvard-a, MIT-ya, Columbia-ya, Chicago-ya daxil olan müxtəlif həm paytaxtımızdan, həm regionlardan, Şəkidən, Gəncədən, Lənkərandan daxil olan uşaqların hazırlanması prosesi ilə bağlı biz onlarla birlikdə çalışmışıq. Onların qəbul və müraciət prosesində onların yanında olmuşuq. Biz bu nöqtədə çox kiçik yaşlardan etibarən riyaziyyat və ingilis dili hazırlığı, ümumi ingilis dili hazırlığı, beynəlxalq imtahanlar, SAT, IELTS, TOEFL, AP kimi imtahanlar davamında olan Foundation, Baccalaureate, Magister, MBA, Executive MBA tipli təhsil dərəcələrinə dəstək xidməti göstəririk. Bunun yanında bir də bizim son bir neçə ildə elədiyimiz müxtəlif qurum və şirkətdən elədiyimiz təhsil layihələri var. Biz keçən il İnnovasiya və Rəqəmsal İnkişaf Agentliyi və BP ilə birlikdə az təminatlı ailələrdən olan potensiallı gənclər üçün layihəyə başladıq ki, onların dəstəyi ilə biz 30 gənci seçdik. Onların beynəlxalq imtahanlara hazırlıq, universitet müraciəti və qəbulu ilə bağlı xərcləri həmin qurumlar qarşıladı və biz onların dünyanın ən yaxşı universitetlərindən qəbul və təqaüd olmalarına kömək elədik. Layihənin nəticələri bəyənildiyi üçün biz bu il həmin layihənin iştirakçıların sayı 92-yə çatdı və Nobel Enerji də bu ilə layihəyə qoşuldu və biz onların birlikdə o qurumların dəstəyi ilə artıq məhdud imkana malik ailələrdən olan 92 gəncin dünyanın ən yaxşı universitetlərinə qəbul və təqaüd almasına dəstək göstəririk. Bunun yanında Nexol Akademi ilə birlikdə Parla layihəsində seçilən qalib qızların ingilis dili bacarıqlarının inkişafı ilə bağlı bir layihəmiz var. Rəqəmsal və İnkişaf və Nəqliyyat Nazirliyi ilə birlikdə onların aparatında və strukturunda olan komandaların korporativ və ümumi ingilis dili bacarıqlarının inkişafı ilə bağlı çalışmalar edirik. Əgər sizin də özünüzün və övladınızın təhsil planlamasına, növbəti təhsil dərəcəsinə dəstəyə ehtiyacınız varsa və sizin şirkətlə bərabər, qurumla bərabər həm qurum daxili, həm də xaricə yönəlik korporativ sosial məsuliyyət layihələrində birlikdə bir çalışma eləyə bilsək, bununla bağlı danışmağa şad olarıq. Təşəkkür edirəm. Rüfət müəllim, minnətdarıq sizə. İndi isə dostlar, ikinci, yəni təchizat zəncirinin strateji idarə edilməsinə həsr olunan panelimiz haqqında ümumi məlumatlandırıcı çaxı izləyirik. Dərhal sonra spikerləri və moderatorlarımızı dəvət edəcəyik. Təchizat
azad zənciri ifadəsini ilk dəfə 1982-ci ildə ortaya atan Kate Oliver daha sonra bu zəncirin idarə olunması gərəkən bir tədarük şəbəkəsi yaxud tədarük çarxı adlandırılacağını bilmirdi. Bugün təchizat zəncirinin idarə edilməsi adlanan bu sahə təchizatçılar, istehsalçılar, satıcılar, distributorlar, anbarlar və istehlakçılar arasında iqtisadi ədalətə əsaslanan mənfəətlər üzərində qurulmuş bir şəbəkədə material, xidmət və məlumat axınının idarə edilməsi ilə məşğuldur. Bu idarə etmə forması materialların, məlumatların və pul axınının vahid idarəçiliyini ifadə edən konsepsiyadır ki, bu da lazımı məhsulun müştəriyə doğru zamanda, lazımı yerdə və mümkün olan ən aşağı qiymətə çatdırılmasını təmin edir. Bugün təchizat zəncirinin idarə edilməsi işində tədarükçülər, satıcılar, logistika, anbarlar, müştərilər arasında əlaqələrə nəzarəti təmin etmək üçün informasiya texnologiyalarının qloballaşmasına və inteqrasiyasına diqqət yetirilir ki, bu da tədarük zənciri boyunca ümumi xərcləri minimuma endirir. Təchizat zəncirinin idarə edilməsində hər bir oyunçunun məqsədi ən son məlumatları zəncirdəki digər müəssisələrə çatdırmaq və bununla da tələb və təklifin daha mükəmməl balansına nail olmaqdır. Təchizat zəncirinin idarə edilməsi bir növ tədarükçü və müştəri arasındakı əks tərəfli yolda hərəkətin daimi axışını nizamlayan yol hərəkət müfəttişliyi xidmətidir. Bilirəm ki, səbirsizliklə gözləyirsiniz və biz də böyük məmnuniyyət hissi ilə təchizat zəncirinin strateji idarə edilməsindən bəhs edən panelimizin moderatoru, Hünər Qrup şirkətinin təsisçisi və baş direktoru Ehtiram Quliyevi məmnuniyyət hissi ilə səhnəmizə dəvət edirik. Ehtiram müəllim, söz sizdədir. Hörmətli iştirakçılar, dəyərli spikerlər, hər birinizi xoş gördük. Məhz bizim panelimizin günün ikinci yarısında olduğunu bizə deyiləndə sevindim. Çünki məsuliyyətimizin azalacağını zənn elədim. Dedim ki, artıq günün birinci yarısında bir çox insan salonu tərk eləyər, az kütlə qarşısında daha rahat özümüzü ifadə eləyə bilərik, həyəcanlanmarıq. Amma bura çıxanda görürəm ki, heç kim getməyir. Hər kəs yerindədir, buna görə də sizlərə təşəkkür edirəm. Panelimizin mövzusu təchizat zincirinin strateji idarə edilməsidir. Təchizat zincirinin strateji idarə edilməsi əslində sadəcə təchizat zinciri deyil. Mən deyərdim ki, şirkətin bir çox önəmli strategiyasını özündə birləşdirir. Hansı ki, bu strategiyalar şirkətin hazırki və gələcək uğurlarının bəlkə də ən vacib sütunudur. Ona görə yeni dəyər zənciri şüarı ilə bizləri bir araya gətirən bu əhəmiyyətli tədbirin təşkilatlarına burdan təşəkkürlərimi çatdırıram. Sözü çox uzatmadan bilirəm, çox maraqlı bir müzakirələrimiz olacaq. Panelə keçid eləyək deyirəm. Yəqin ki, yerləşdirilən QR kodları görmüsünüz. Bu QR kodlar vasitəsilə bizlərə suallar, bizlərə deyəndə spikerlərə, rica edirəm, mənə sual göndərin. Spikerlərimizə suallarınızı göndərə bilərsiniz. Məhz bu sualların ən çox bəyəni alanları tərəfimizdən səsləndiriləcək. Ona görə tək sual göndərməklə kifayətlənməyək. Bəyəndiyimiz sualları da bəyənək zəhmət olmasa. Xeyirli olsun. İndi isə bir-bir spikerlərimizi dəvət eləmək istəyirəm. Yenə də vurğulamaq istəyirəm. Həddindən artıq dəyərli spikerlərimiz var. Şəxsən özümün də bir çox şeyi öyrənəcəyim. Şəxsən özüm üçün də maraqlı olan mövzular var. Ümid edirəm, hər kəsə maraqlı olacaq. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq, Əmək və Sosial Siyasət Komitələrinin üzvü, İqtisadi və Sosial İnkişaf Mərkəzinin Direktorlar Şurasının sədri Vüqar Bayramov. Veysaloğlu Şirkətlər Qrupunun təsisçisi və baş direktoru Aydın Talıbov.
Azərbaycan Respublikası İqtisadiyyat Nazirliyinin Antinsar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinin rəis müavini Cəfər Babayev. Azərsun Holdingin İdarə Heyətinin üzvü Savaş Uzanbəy. Dəmirören Holding Qrupun baş direktoru Yusif Kandemir. Bir daha hər birinizi xoş gördük. Sual hissəsində şəxsi suallarımı çox qısa tutmağa çalışacağım. Çünki auditoriyanın gözündəki həyəcanı, veriləcək sualları təxmin eləyirəm. İlk sualım Vüqar müəllim sizədir. Son dönemlərdə Məmməd müəllimin də vurğuladığı kimi İstər rəqabət məcəlləsi, istər dövlət satın almaları haqqında qanun qüvvəsinə minir, keçən il qəbul olub, bu il qüvvəsinə minir. Məhz bu qanunları qüvvəsinə minərkən hansı ölkələrin təcrübələrindən faydalanıldı? Mən bilirəm, sizin xaricdəki təhsiliniz haqqında da məlumatım var. Məhz hansı ölkələrin təcrübələri qanunvericilik nöqteyi nəzərindən baza götürüldü? Minnətdar. Çox təşəkkür edirəm Ehtiram müəllim. Mən də bütün qonaqları salamlayıram və təbii ki, belə kifayət qədər vacib və faydalı bir forumun təşkilinə görə də təşkilatçılara minnətdarlığımı bildirirəm və qeyd etdiniz, hər iki qanun artıq layihədir. Düz onlardan biri rəqabət məcəlləsi iyulun 1-də qüvvəyə minəcək, amma dövlət satın almaları haqqında qanun artıq qüvvəyə minib və icra olunur. Məmməd müəllim də bununla bağlı xeyli məlumat verdi. Və hər iki qanun layihəsi hazırlanan zaman bir mənalı şəkildə xarici təcrübənin öyrənilməsi və Milli Məclisdə kifayət qədər geniş, hətta işçi qrupu səviyyəsində müzakirələrin aparılması həyata keçirildi. Çünki məqsəd həm dövlət satın almalarında, həm şəffaflığın artırılması, eyni zamanda təbii ki, rəqabətin gücləndirilməsidir. Yəni bir tərəfdən biznesin maraqları var və biznesin maraqlarının qorunması çox vacibdir. Biznesin dəstəklənməsi və biznesin təşviq edilməsinə ehtiyac var, daha yaxından təşviqə ehtiyac var. Digər tərəfdən isə təbii ki, dövlətin rolu və eyni zamanda dövlətin investisiya mühitinin formalaşmasında, beləcə də təbii ki, şəffaflığın gücləndirilməsində rolunun artırılması. Biz əslində daha öncə də nahar fasiləsində də müzakirə etdik. Yəni, tövrükdə mənim bir iqtisadçı olaraq yanaşmam ondan ibarətdir ki, dövlət mühitin formalaşmasına məsul olmalıdır. Yəni, dövlət sahibkar olmamalıdır. Dövlətin əsas funksiyası sahibkarların dəstəklənməsi və investisiya mühitinin formalaşması. Və eyni zamanda təbii ki, nəzərə alsaq ki, bizim forumun mövzusu daha çox təchizatla bağlıdır və daha öncə də təchizat zənciri ilə bağlı məhz təqdimat oldu, qısa təqdimat və qısa təqdimatı qeyd olunduğu kimi əsas məqsəd xərclərin minimumlaşdırmasıdır. Və biznes xərclərin minimumlaşdırmasında, azaldılmasında maraqlıdır. Və xərclər nə qədər minimumlaşırsa, nəticə etibarən biznesin gəlir əldə etmək imkanları artır. Və xatırlayırsa, burada bizim hörmətli iqtisadçılarımız da var və ümumiyyətlə, xərclərin minimumlaşdırılması həm də iqtisadi siyasətdə və iqtisadi nəzəriyyələrdə və eyni zamanda xüsusən Amerika Birləşmiş Ştatları daxil olmaqla fərqli ölkələrdə yaradılan iqtisadi məktəblərdə də əsas istiqamətlərdən biri olub. Hətta 1937-ci ildə Ronald Coase firmanın təbiət əsərini yazan zaman əslində baxmayaraq həmin dövrdə bu əsər kifayət qədər populyar oldu və hətta Ronald Coase 1991-ci ildə həmin əsərə görə Nobel mükafatı aldı. Amma əsərdə Ronald Coase-un sualı çox sadə idi ki, nə üçün firma yaradılır, nə üçün insanlar individual deyil, firma yaradaraq fəaliyyət göstərmək üstünlüyü verirlər və gəldiyi qənaət bundan ibarət idi ki, firmanın yaradılması xərcləri minimumlaşdırır.
Və ilk dəfə olaraq da transaksiya xərcləri terminini iqtisad elminə gətirdi. 1991-ci ildə məsələn Economics jurnalında çap olunan həmin əsərinə görə Nobel mükafatı aldı və Nobel mükafatını almasının da əsas səbəblərindən biri məhz 30-cu illərin sonunda Keynesçi nəzəriyyənin kifayət qədər dominant olması ilə bağlıdır. Yəni biznes innovasiyanı yaradandır. Və bütün innovasiyalar biznesdən və ya biznesə bağlı qurumlardan gəlir. Və xatırlayırsınız, ötən əsrin 80-ci illərdə innovasiya daha çox biznesə formalaşırdı. Yəni bizim Microsoft şirkəti, yəni tanıdığımız Microsoft şirkəti və digər şirkətlər məhz biznesdən və xüsusən kiçik biznesdən gələn ideya olaraq layihələr idi. Amma artıq yeni dönəmdə kiçik biznesə yanaşan da artıq beyin mərkəzinə çevrilən universitetlər innovasiyanın yaradılmasını düşünsə paya malikdirlər. Yəni bugün bizim istifadə etdiyimiz çox fərqli xidmətlər istər sosial şəbəkə olsun, istər WhatsApp və digər xidmətlər olsun ki, bunlar universitetlərdə yaradılan ideyalardır. Bu ideyalar innovasiya universitetlərdə yaranıb və universitetlərdə yaranaraq təqdim olub. Yəni bütün bunlar deməyə əsas verir ki, təchizat və dövlətin investisiya mühitini daha da yaxşılaşdırması biznesin innovasiya imkanlarını artırır və biznes daha da inkişaf edir. Çünki əslində daha innovativ biznes daha güclü biznesdir. Məsələn, bizim gündəlik istifadə etdiyimiz Facebook-un aktivlərinin dəyəri bizim uzun müddət baxdığımız CNN-in aktivlərinin dəyərindən daha çoxdur. Baxmayaraq ki, CNN-in kifayət qədər böyük bir yəni maddə olaraq bazası var, kifayət qədər daşınan və ya daşınmayan aktivləri var. Amma virtual aktivlər daha dəyərlidir. Və virtual aktivlər əslində daha çox dəyər yaradır. Və əslində biz baxsaq, son illər və xüsusən son 20 ildə yaradılan şirkətlər və həmin şirkətlərin təklif etdiyi xidmətlər, o xidmətlərin böyük bir qismi virtual xidmətlərdir. Çünki virtual xidmətlər daha çox dəyər gətirir. Virtual xidmətlər vasitəsilə şirkət daha çox dəyər əldə edə bilir. Bu da təbii ki, birbaşa onunla bağlıdır ki, həmin ölkələr, xüsusən də innovasiyanı təşviq edən ölkələr yalnız investisiya mühitinin formalaşmasına məsuldur. Və təbii ki, biz misal olaraq, nümunə olaraq daha çox müraciət etdiyimiz nümunələrdən biri də Cənubi Koreyadır. Təbii ki, mən Şimali və Cənubi Koreyaları müqayisə etmək istəməzdim. Amma son illər Cənubi Koreyada və hətta son dekadalar Cənubi Koreyada müşahidə edilən inkişaf və xüsusən də nəzərə alsaq ki, Cənubi Koreya, xatırlayırsınız, Cənubi Koreya 70-ci illərdə hətta biz Cənubi Koreyada mütəmadi olaraq səfərlərdə olduq. 70-ci illərdə Amerika Birləşmiş Ştatlarının Ağ Evinin Beynəlxalq Valyuta Fonduna göndərdiyi bir məxfi bir məktub var ki, və Beynəlxalq Valyuta Fonduna tövsiyə edir ki, Cənubi Koreyada layihələrin yaxından maliyyələşdirməsində iştirak etməsin. Səbəb onunla bağlı ki, Cənubi Koreya ilə bağlı, gələcəyi ilə bağlı proqnozlar nikbin deyil. Amma Cənubi Koreya bu qısa zamanda əslində inkişaf etdi. Niyə? Çünki innovasiyanı gətirdi və iqtisadiyyatda innovasiya və iqtisadiyyatın şəffaflaşması. Baxmayaraq ki, Cənubi Koreyada iqtisadiyyatın əhəmiyyətli hissəsi aparıcı şirkətlərin payına düşür. Yəni, iqtisadiyyatın təxminən 60%-i 4 şirkətin payına düşür. Amma son illər bu struktur da dəyişir. Çünki xidmətləri təklif edən və innovativ xidmətlər təklif edən şirkətlərin sayı çoxdur. Bu gün yəqin ki, bizim gənclər daha yaxşı bilirlər və ya evdə sizin uşaqların, övladlarının istifadə etdiyi proqramların böyük bir qismi Cənubi Koreyada hazırlanmış proqramlardır. Yəni, əslində bunlar Cənubi Koreyada yaranmış xidmətin çox uzaqda yerləşən Azərbaycan daxil olmaqla fərqli ölkələrə ixraz edilməsi anlamına gəlir. Yəni, o baxımdan təchizat xərclərini minimumlaşdırması innovasiya yol açmalıdır. Və məqsəd innovasiyanın daha yaxından dəstəklənməsi olmalıdır. Çünki artıq dünya virtuallaşır, dünya innovativ dünya çevrilir. Və bizim mütəmadi istifadə etdiyimiz bu mobil telefonun dəyəri yalnız bu telefonun dəyəri ilə bağlı deyil. Bu telefon ona görə dəyərlidir ki, bu telefonun daxilində proqramlar var. Yəni, bu telefonun dəyəri, bu telefonun dəyərindəki, içərisindəki proqramlarla bağlıdır. Yəni, bu proqramlar olmasa, təbii ki, bizim smart adlandırdığımız telefon hər hansı bir dəyərə malik deyil. Amma ona görə dəyərlidir ki, ona görə fərqlidir ki,
Ona görə bizim üçün fəxri görsənir ki, məhz həmin proqramlar, innovativ proqramlar sadəcə, yəni bu telefonun texniki bir aləti smart edib, daha savadlı edib və daha dəyərli edib. O baxımdan biznesin şəffaflaşması, çərçivəsinin şəffaflaşması məhz belə xidmətlərin, belə proqramların və bizim innovativ proqramların və xidmətlərin yaranmasına gətirib çıxarmalıdır. Təbii ki, təchizat dövlət satın almalarının şəffaflığının gücləndirilməsi çox vacibdir. Bizim hörmətli moderatorun sualı həm də təbii ki, ölkələrin nümunəsi ilə bağlı idi. Çünki bizim çox fərqli ölkələrin və xüsusən nəzərə alsaq ki, Avropa İttifaqında mən uzun müddət, bir müddət Brüsseldə çalışmışam və o zaman bildiyiniz kimi xüsusi konvensiyalar var Avropa İttifaqında və Avropa İttifaqında rəqabətlə bağlı xüsusi konvensiya var. Amerika Birləşmiş Ştatlarında bu qanun səviyyəsində tətbiq olunur. Amma biznes üçün həm də qeyd olunduğu kimi dövlət satın almalar və dövlət sifarişlərinə əl çatarının artırılması çox vacibdir. Çünki illik olaraq 8 milyard manatlıq bir sifarişdən söhbət gedir. O sifarişlərdə əl çatanlığın təmin edilməsi, şəffaflığın gücləndirilməsi biznesin inkişaf baxımına və xüsusən də bizim kimi, yəni miqyas olaraq bizim kimi iqtisadiyyata malik olan ölkələrdə həmin vəsaitlərə çıxış imkanları və həmin vəsaitlərə əl çatanın artırılması olduqca vacibdir. Buna bağlı biz mütəmadi olaraq həm bizneslə də müzakirə aparırıq. Milli Məclisdə vergi və gömrük üzrə xüsusi işçi qrupu var. Mən işçi qrupunun rəhbəriyəm və bu istiqamətdə bizim mütəmadi bizneslə və uyğun dövlət qurumları ilə müzakirələrimiz davam edir. Ümumiyyətlə, süni intellektdən istifadə çox önəmlidir. Tenderlərin keçirilməsi, dövlət satın almalarında yalnız elektronlaşma deyil. Mən hörmətli Məhəmməd müəllimlə də söhbət etdim, müzakirə etdim. Gələcəkdə daha məqsəd uyğundur ki, əslində tender qərarlarını süni intellekt versin. Yəni tender qərarlarını insanlar verməsin. Tender qərarlarını insanlar verən zaman insanların subyektiv qərarları ola bilir, subyektiv yanaşmaları ola bilir. Amma çox sadə, yəni fərqli variablelardan dəyişənləri daxil etməklə, hansı ki bu dəyişənlər əslində dəyişənlər əsasında, yəni meyillər əsasında seçim həyata keçirilir. Ona görə süni intellekt tərəfindən məsələn 8 milyard manatlıq vəsaitin bölüşdürülməsi, onunla bağlı qərarların verilməsi həm də şəffaf işləyən və daha hesabatlı olan biznesin həmin vəsaitlərə çıxış imkanlarını artıra bilər. Buna görə bizim təbii ki, qanunverici orqan olaraq bu istiqamətdə təkliflərimiz, müzakirələrimiz davam edir. Qeyd etdiyiniz həm dövlət satın almaları haqqında qanunda, həm rəqabət məcəlləsində xeyli sayda təkliflərimiz nəzərə alındı, müzakirələr zamanı qanuna daxil edildi. Biznesdən biz təkliflər almışıq, yenə də biz xidmətlə həmin təkliflərini müzakirə edirik. Mən çox təşəkkür edirəm ki, antinsar və istehlak bazarı nəzarət dövlət xidməti məsələn müzakirələrdə çox açıqdır, çox açıq şəkildə əməkdaşlıq edir və prosesə töhfə verməyə çalışır. O baxımdan təbii ki, mən həmin quruma da təşəkkür bildirirəm, amma bütün onlarda biz bir növ körpü olaraq xidmətlə, dövlət qurumu ilə biznes arasındakı rolumuzu davam etdirəcəyik və gələcəkdə də bu istiqamətdə təqdim olan təkliflərin müzakirəsi davam etdirəcək. Biz bir neçə biznesdən belə bir təklifləri almışıq, artıq o təkliflər də təqdim olunub, müzakirə gedir və yəni kəmi müzakirələrə uyğun olaraq da gələcəkdə, yaxın gələcəkdə qanunvericiliyin daha da təkmilləşdirilməsi mümkün olacaq. Amma təbii ki, məqsəd daha şəffaf, daha hesabatlı iqtisadi sistemin qurulmasına töhfə verməkdir. Çox sağ olun. Təşəkkür edirəm. İkinci sualım Aydın müəllimədir. Aydın müəllim, bilirik ki, siz Vesaoğlu şirkətini özünüz şəxsən əməyinizlə ilk gündən etibarən yaradaraq bu günlərə gəlməsinə səbəbiyyət vermişsiniz. Ona görə təchizat zincirinin hər mərhələsində fiziki olaraq da iştirak eləmişsiniz. İndi bilmirəm nə dərəcədə vaxt ayırırsınız, amma əvvəllər əminəm ki, böyük bir enerjinizi ora xərcləmişsiniz. Məni maraqlandıran bir sual var. Əməkdaşları necə motivə eləyirsiniz? Necə qiymətləndirirsiniz? Təchizat zincirində belə bir məsələ var ki, inflasiya hər ildən ilə qiymətlərin artırılmasına, istər daşıma xərclərinin qiymətlərin alınmasına, istər məhsulların özlərinin qiymətlərinin alınmasına ciddi bir qiymət artımı çox təəssüf ki, son illərdə dünya iqtisadiyyatı bundan qarşılaşır. Siz
bu ilki nəticələri keçən illə müzakirə edəndə təhsilat departamentiniz yaxşı işləyib, pis işləyib, bunu necə qiymətləndirirsiniz? Təşəkkür edirəm suala görə. Mən sualı Etiram müəllimin sualını iki hissəyə bölürəm. Bir, işçilərimizi necə motivasiya edirik? İkinci isə təhsilat zincirindəki keçən ilə nisbətən vəziyyətimiz nə yerdədir? Doğru mu? İşçilərimizi necə motivasiya edirik? Bizdə burada Veysəl oğludan fikir edirəm, 30-a yaxın bir qatılan var. Bizim iş şirkəti idarə edən şirkətin prinsipləridir, şirkətin dəyərləridir. Bu, aydın məlum deyil. Veysəl oğlu şirkətinin dəyərləri içində birinci yerdə ədalət dəyəridir. O ədalət dəyəri mənim fikrimdən daha üstündür. Bunu Veysəl oğlu şirkətində çalışanlar hər kəs bilir və hər kəs də Veysəl oğlu şirkətinin dəyərlərinə tabi olurlar, hörmətlə yanaşırlar və bu dəyərlər Veysəl oğlu şirkətində çalışanları, əməkdaşları motivasiya edir. Dəyərlər bizi idarə edir. Və mən burada siz fikrinizdə dediniz ki, bu şirkəti siz qurubsunuz. Yox, bu şirkəti bax burada oturan və oturmayan minlərlə bizim əməkdaşın qəlbi ilə sevgisi ilə qurulmuş bir şirkətdir. Tək əldən səs çıxmaz. Bunu deyim və bu fürsətdən istifadə edib mən yenə də öz əməkdaşlarımıza təşəkkür edirəm bu möhtəşəm işi gördükləri üçün. İkinci məsələ tədarük zinciri. Tədarük zinciri müqayisədə nə vəziyyətdəyik? Əslində mən vaxtımız olsa biraz FMCG sektorundakı tarixə dönərəm. 91-ci ildə Sovet hökuməti dağıldı, yerinə müstəqil Azərbaycan gəldi. Müstəqil Azərbaycanda sosialist sistemindən vaz keçib kapitalizmi götürdü və kapitalizm yolu ilə inşafa keçdik. Və nəticə, Sovet dövründə qurulmuş tədarük zinciri tamamilə dağıdıldı. Yerində tək-tək marketlər və bu tək-tək marketləri malla təchiz etmək lazımdır. Və bu tək marketlərin sahibləri ortaya çıxdı. Və bu tədarük zinciri qırılmış bir vəziyyətdə idi. O dövrdə olanlar onu xatırlaya bilər. Ciddi malqıtlığı çıxdı ortaya. Nəyə görə? Və bugün söz etdiyimiz tədarük zinciri işləmirdi. Qırılmış köhnə tədarük zinciri, yerində yenə tədarük zinciri yox idi. Və nəticədə bu tədarük zincirinin ilk elementləri talkuşkalar, bazarlar çıxdı ortaya və bu marketlər oradan mal almağa başladılar. Mən üzr istəyirəm, mən FMCG sektorunda olduğu üçün ancaq oradan misallar gətirirəm. Və bundan sonra idxalat başaldı, getdi və yerli istehsal demək olar ki, sıfıra qədər dağıldı, yox oldu. İdxalat şirkətləri, distributör şirkətləri oldular, ambarlar qurmağa başladılar və bu tək marketləri malla təchiz etməyə başladılar. Xarici onlardan da biri 94-cü ildə bizim yaratdığımız Veysəl oğlu distributör şirkəti oldu və bugün 80-dən artıq fabrikin Azərbaycan nümayəndəsidir. Onların içində az bir qismi yerli fabriklər var. Təəssüf ki. Və nəticə, distributör firmalar bu tək marketlərə xidmətlərini mükəmməlləşdirməyə çalışdılar və 2006-cı ildə FMCG-də ilk dəfə olaraq biz, bunu ürəklə deyirəm, paletli ambarı qurduq və bu ambarın ERP proqram sistemi ilə idarə etməsini qurduq. Bu, kifayət qədər ağır bir iş oldu bizim üçün. Xarici təcrübə idi, xarici mütəxəssislər idi və bunu 5-6 aya ciddi zərərlərdən sonra bunu yarada bildik. Və ambar artıq proqramla idarə olunurdu 2006-cı ildə. Bu, bizim məsrəfləri aşağı saldı və tədarük zincirində irəliyə doğru bir addım idi. Bundan sonra biz distributörlüyü inşaf etdirdik. Və maliyyətləri proqram təminatı ilə, idarə olunan ambarla maliyyətləri aşağı salmağa başladıq və bu da Veysəl oğlu şirkətinin bazarda digər şirkətlərlə rəqabətdə bir addım önə atdı və bugünkü günə gətirdi. Amma bu proses, yəni tək marketlərin ambar vasitəsilə tədarük zincirinin qurulması və mal çatdırılması hər nə qədər işi mükəmməl qurursan da bahalı bir işdir. Ona görə ki, tək marketlər balaca marketlərdir. Onlara mal zaten bir distributör şirkət 8-10% malını verə bilir. Bir tək marketə haradasa 400-500 tədarükçü mal verir. Bu, bahalı bir tədarük zinciridir.
Bu bahalı tədarüş zinciri maliyyətləri artırır və rəflərdə qiymət qalxır və vətəndaşlar malı daha bahalı almaq məcburiyyətində qalırlar. Bunun dünya praktikasında həlli şəbəkə marketlərə keçiddir. Şəbəkə marketləri Azərbaycanda keçidi ilk dəfə 96-cı illərdə, yanılmıramsa, Ramustor çıxdı Azərbaycana, ilk xarici şəbəkə market olaraq daxil oldu. Yerli şəbəkə market o illərdə Grand Market görsəndi, bir neçə market, Ramustor da bir neçə marketə gəldi, inkişaf eləyənmədilər. Daha sonra Xəyal market çıxdı ortaya, o da 30 şöbəyə qədər gəldi, o da iflas etdi. Ondan sonra 2005-ci ildə yanılmıramsa, almalı marketlər çıxdı ortaya, onlar da 40 marketə qədər gəlib çatdılar və tədarüş zincirini qurmağa çalışdılar, ambar götürdülər, mərkəzi alışlara keçməyə çalışdılar, amma bunu başarmadılar və 2010-cu ildə iflas etdilər. Yəni, Azərbaycan FMCG sektorundakı tədarüş zincirinin qurulması prosesi 2011-lərə qədər olmadı. Biz distributor şirkəti idik və bu prosesləri diqqətlə izləyirdik. Və 2011-ci ildə biz və bizim kimi bir başqa distributörlər də şəbəkə market işinə girməyə çalışdılar. Biz bilirdik ki, tək marketlərin təhsizatının qurulması hər zaman bahalı olacaq və burada rəqabətə yeni bir etapa keçməlidir. Bu yeni etap şəbəkə marketləri idi. 2015-ə qədər biz 18 market idik. Bizim rəqib şirkətlər də vardı. Onlar da aşağı-yuxarı eyni saylarda idi. Bazarda bir rəqabət vardı və bu sektorda olan bütün market zincirləri zərərdə idilər. Və bir sıxıntı var idi. 2015-də hər kəsin bildiyi kimi ölkəmiz bir devalvasiya yaşadı. Devalvasiya distributor şirkətlərə ciddi zərbə vurdu. O səbəbdən ki, idxalatçı şirkətlər idi. Malı valyuta ilə aldılar, bazara manatla satırdılar. Bizim şirkətdə zərər gördü. Amma şəbəkə marketlər üçün bir üfüq açıldı. Və şəbəkə marketlər artıq bazarda öz sözünü deməyə başladılar və artıq xalq, mal ehtiyacı olan xalq artıq şəbəkə marketlərə axışmağa başladı. Və odur, budur, Azərbaycanda şəbəkə marketlər bugün 30% paya sahibdilər. Bizim hesablamamıza görə, müxtəlif hesablamalara görə daha çoxdur deyirlər, amma bizim hesablamalarda bu 30% göstərir. İndi tədarüş zinciri necə dəyişir? 2015-dən bu yana, əsas dövr 2015 oldu. Bugün üçün hər il daha da mükəmməlləşir. Amma biz bazarda şəbəkə marketlər Azərbaycan bazarında 30% olduğu halda pay sahibinə, məsələn, Türkiyədə 60-65%-lərdə paya sahibdilər, Rusiyada yenə 60-65% paya sahibdilər, hətta Gürcüstanda 60%-ə yaxın yenə bir pay var şəbəkə marketlərin. Macaristana deyə əhalisi bizə yaxındır, 84% bazar payına sahibdilər. Avropa ölkələrində artıq 90-95% var. Mən bu rəqəmləri niyə səsləndirirəm? Şəbəkə marketlərin tədarüş zincirinin bütün halqalarına sahibdilər. Yəni, istehsalçıdan istehlakçıya qədər bütün prosesi idarə etməyə çalışırlar. Və bu tədarüş zinciri nədən ibarətdir? İstehlakçıya qədər malı çatdırmaq və geriyə bilgiləri almaq. Yəni, bazardan gələn bilgiləri almaq ki, düzgün satın alma həyata keçirə bilsinlər. Bunu tək marketlər eləyə bilməz. Buna nə imkanları var, nə potensialları var, bunu şəbəkə marketlər eləməlidir. Amma şəbəkə marketlərin iqtisadiyyatda roluna gələk. Təəssüf ki, bizdə 30%-dir şəbəkə marketlərin payı. Və bu, ciddi istehsalçılarımızdan narazılıq yaradır. Çox mal satmaq istəyirlər. Daha da inkişaf eləmək istəyirlər, amma şəbəkə marketlər kənarında o 70% paya sahibi olan tək marketlərə yerli istehsal mal verməkdə ciddi çətinlik çəkir. Bu ağır bir işdir. Zaten şəbəkə marketlər yaranana qədər də bunu yerli istehsalın inkişafına ən böyük mane şəbəkə marketlərin olmaması idi. Bugün yerli istehsalın inkişafına ən böyük mane şəbəkə marketlərin az paya sahibi olmasıdır. Bu pay böyüyərsə,
yerli istehsal böyüyəcək, kənd təsərrüfatı istehsalı böyüyəcək, yəni fermerlər inkişaf eləyəcək, bunu izah edeyim sizə. Məsələn, bizim şəbəkə marketlər keçən il ərzində yerli istehsaldan 1 milyard manatdan çox mal alıblar. 2 ilə son 3 ildə bizim böyüməmiz 2 dəfəyə yaxın olduğu halda yerli istehsalların bizdə böyüməsi 3 dəfəyə yaxın olub. Bu deməkdir ki, şəbəkə marketin strategiyası yerli istehsaldan daha çox yerli istehsala önəm verməkdir. Səbəb nədir? Yəni bu bir patriotluqdur yoxsa bu bir biznes marağıdır? Bu bir biznes marağıdır. Şəbəkə market yerli istehsaldan çox mal almaq istəyir, ona görə ki, müştəriyə daha ucuz, daha keyfiyyətli mal vermək istəyir. Yol, logistik tədarük zinciri yolu daha da qısalır, maliyyətlər aşağı düşür yerli istehsaldan mal alanda. Amma ixalatdan mal alanda daha çətinlik olur, çoxlu stoka girməlidir, bu işə çoxlu mal pul yatırmalıdır. O baxımdan Azərbaycanda yerli istehsalın inkişafı üçün, o cümlədən fermerlərin kənd təsərrüfatının inkişafı üçün kənd təsərrüfatı məhsullarının bazarlardan, meyvə bazarlarından marketlərə tərəf getməsi və tamamən marketlərdə satılmağa qədər getməsi lazımdır. Bunun səbəblərindən biri odur ki, marketlər əgər 30%-dən yuxarıya paya sahib olarsa, toplam bütün market şəbəkələr deyirəm, bunlar fermerlərə plan verə bilir, planlı onları işlədə bilir, amma bu gün üçün 30% pay olduğu üçün fermerlər bu il nə əkim, əkdiyim malı neçəyə satacağım, kimə satacağım suallarına cavab tapa bilmirlər. Nəticədə bir çox, hər kəs birdən soğan əkir, bu dəfə soğanın qiyməti düşür aşağı, fermerlər burada zərər eləyir. Hər kəs kartof əkir, bu dəfə kartofun qiyməti düşür aşağı, kartofda ziyan eləyirlər. Amma 90% paya sahib şəbəkə marketlər olursa, bu zaman şəbəkə marketlər, biz artıq ona başlamışıq, amma payımız böyük deyil. Artıq biz fermerlərə onların malını neçəyə alacağımızı, nə qədər alacağımızı, nə qədər mal, nə qədər hansı məhsula əksinlər onlara qədər deyirik. Artıq deməyə başlamışıq, hansı toxumlardan əksinlər, hansı tip kartof əksinlər, hansı tip bibar bizə lazımdır. Bu proses üçün şəbəkə marketlər, biz bayaq faizlər dedim, bazar payında 30% söhbət Veysaloğlu'dan getmir, arazi obadan yox, cəmi şəbəkə marketlər. Və bu çox az bir rəqəmdir. Bu rəqəm illik artım 10%-in altındadır. Aradasa 10%-dir şəbəkə marketlərin payı böyüməsi. Bu da böyük bir rəqəm deyil. Yəni, burada mühitin dəyişməsi və şəbəkə marketləri olan münasibətin daha da layallaşmasının ehtiyacını görürük. Mən dövlətin biznesə dəstəyi fikrini qəbul eləmirəm. Dövlətin vəzifəsi biznesə dəstək deyil. Bizdə auditoriyalarda bu çox səslənir. Heç vaxt o fikrə razı olmuram. Veysaloğlu şirkəti də heç vaxt biz dövlətdən dəstək istəməmişik və bunun ehtiyacı olmadığını da düşünürük. Dövlətin işi, bayaq Vüqar müəllim də çox düzgün dedi, mühit yaratmaqdır. O qədər. Dövlət mühit yaratmalıdır. Bu mühit kifayət qədər mümit olmalıdır ki, biz mühitdən razıyıq və dövlət vergisini yığmalıdır. Amma ədalətli olaraq hər kəsdən eyni miqdarda. O qədər. Bunlar olursa, biznes və olduğuna da əminəm, biznes inkişaf eləyəcək, şəbəkə marketləri inkişaf eləyəcək, inkişaf etdiksə də tədarüş zincirini doğru şəkildə quracaq və məsələn, bu yaxında bir hadisənin şahidi oldum mən. Bir vitamin aldım apteklərdən birindən. Bu vitaminin qiyməti 65 manatdır. Bunu trend yoldan sifariş verdim. Gəldi 30 manata çıxdı. Bunu getdim İngiltərənin özündən sifariş verdim. Gəldi çıxdı 15 manata. Yəni yerində 15 manatı olan bir vitamin Azərbaycanda 65 manatadır. Niyə? Burada həmən deyən kimi bizim mətbuat başlayır ki, bunu işbazlar edir. Bir də iş adamların bir qismində işbaz adı qoyulur. Bu, məncə bu leksikondan tamamilə çıxmalıdır. Bunun bir səbəbi var. Düzgün tədarüş zinciri qurulmuyor. Yoxsa onu satan aptek onu ucuz vermək istəyir. Amma sistem doğru qurulmadığı üçün, tədarüş zinciri yanlış qurulduğu üçün qiyməti qaldırır.
Bak bütün mesele oradadır. Heç qiyməti qaldırsa da belə, zincir doğru deyilsə yenə də zərər eləyəcək. Yenə də işini qura bilməyəcək. Ona görə bugünkü bizim bu tədbir son dərəcə önəmli tədbirdir. Davamı gəlməlidir. Tədarüş zincirini biz Veysəl oğlu olaraq çox mütəxəssis dəvət eləmişik. Qurmaq üzrində çox çalışırıq. Amma yolun yarısındayıq. Burada istər proqram təminatı bəs eləmir. Burada kadrlar da yetişməlidir. Bu sahədə ciddi kadr ehtiyacı var və bu kadr ehtiyacı professionallığı artdıqca tədarüş zincirini daha mükəmməl quracaq. Məsələn, sizə bir misal deyim. Vaxtınızı çox almayayım. Deyəsən, mən reklamından çıxdım. Məsələn, logistik məsrəflər ümumi satışdakı payı benzinin baha olduğu, yanacağın baha olduğu, işçiliyin bizdən baha olduğu ölkədə bizdən iki dəfə ucuzdur. Maraqlı bir, yəni bizdə 4% gəlir çıxır logistik məsrəf. Qonşu Türkiyədə 2% çıxır. Halbuki maaş da bizdən yuxarıdır, yanacaq da bizdən yuxarıdır. Tədarüş zinciri bax burada önəmi çıxır ortaya. O 2% də şirkətin gəlirlərini alt üst eləyir. Şirkət gəlir qazanamayanda bu dəhə tədarüşçülərdən endirim istəyir. Ya da qiyməti qaldırır. Bax, tədarüş zincirinin önəmi burada çıxır ortaya. Buna professionallıq lazımdır, kadrların yetişməsi lazımdır, yolumuz uzundur. Təşəkkür edirəm, bu qədər məndən. Aydın mənim, çox-çox təşəkkür edirəm dolğun cavabınıza görə. Düzdür, özünüzdə vurguladınız, reqlamenti biraz keçdiniz, amma şəxsim adından bir saatda sizə mən özüm qulaq asardım məmnuniyyətlə. Düşünürəm ki, auditoriyamız üçün də çox xoş olub. Növbəti sualım Cəfər müəllimədir. Cəfər müəllim, bugün forumun ilk hissəsində vurguladılar ki, Azərbaycan satın almaları 8 milyard manatdır. 12 min nə yaxın əməliyyat icra olunur. Mən soruşmaq istəyirəm. Nə qədər əməkdaşla bunlara nəzarət edə bilərsiniz? Və bu əməkdaşlarla nəzarət eləyəndə işlərin yubanmasına, bürokrasiyaya qarşılaşmırsınız ki? Hə, bu arada da öz fikrimi komment edeyim. Antisarın fəaliyyətindən mən şəxsən sahibkar olaraq həddindən artıq məmnunam. Həm öz adıma, həm digər sahibkarların adına. Artıq dövlət satın almaları bizə əl çata bilən olub, bəyax yeməkdə Ceyhun müəllim də qeyd elədi. Bəzən öz istehsal elədiyi məhsulları belə tenderlərə sata bilməyiblər. Amma bugün rahatlıqla çatılabilir olub. Yəni, məmnunuq, amma bilmək istəyirik. Nə qədər əməkdaşla və bu necə idarə olunur? Eşidilir. Təşəkkür edirəm sualınıza. Bilməm, siz dediniz, siz məmnunsunuz, bilməm, Savaş müəllimdən, Aydın müəllim o məmnunluğu ifadə edir, yoxsa yox. Yəni, bizim iki ən böyük FMCG şirkətinin rəhbərlərinin arasında oturmuşam və hər iki böyük şirkət hökmran mövqeyə sahib şirkətlərdir. Əlbəttə, bu bir zarafatdır, amma ki, biz bir xidmət olaraq əlimizdən gələn edirik ki, rəqabətli mühiti təmin edək. Birbaşa o sizin sualınıza cavab verməmişdən qabaq, mən istərdim auditoriya başa düşsün ki, niyə görə satın alma məhz antihisar dövlət xidmətindədir, antihisar və istehlak bazı nəzərət. Bu tək bizdə deyil, yəni tək Azərbaycanda deyil ki, təchizat, dövlət satın almaları nəzərət eyni zamanda antihisar qurumundadır, rəqabət qurumundadır. Bu bir çox ölkələrdədir, Avropadadır, Amerikadadır, inkişaf eləmiş dövlətlərdə, inkişaf etməkdə olan dövlətlərdə. Əsas, bizim orqanın əsas məqsədi rəqabətin təmin edilməsidir. Və özünüz də bayaq vurguladınız ki, keçən il 7,6 milyard manat olub dövlət satın almaları. Bu il isə biz hesab edirik ki, artıq bu 8 milyarda yaxın olacaq. Və nəzərə alaraq ki, bu həcm, dövlətin investisiyaların həcmi ölkədə, belə deyək, dövlətin pulunun biznesə ötürülməsi, dövlətin pulunun azad bazara ötürülməsinin bir növüdür. Bizdə məqsədimiz həmin bazarda rəqabətin təmin edilməsidir. Bizdə
bir neçə istiqamət var. Əhməd müəllim bir yaxşı çıxış elədi. Əhməd müəllim bizim dövlət satınalmaları istiqamətini rəhbərliyə edir. Bizim şöbə müdürümüzdür və Əhməd müəllimin komandasında onun rəhbərliyi altında hardasa 20-30 nəfər təxmini yoldaş çalışır. Azdır, bəli, azdır və biz əsasən də bu qanun qüvvəyə mindikdən sonra, yanvarın 1-dən dövlət satınalma haqqında qanun qüvvəyə mindikdən sonra böyük bir ehtiyac hiss edirik kadrlarda. Bununla əlaqədar artıq, bilməm, sizin xəbəriniz var yoxsa yox, hətta rəqabət məcəlləsinin qüvvəyə minməsinə əlaqədar, Cənab Prezidentin sərəncamında bununla əlaqədar birbaşa göstəriş də var ki, hökumətə ki, yeni strukturun, dövlət xidməti yeni strukturun əlavə kadrların cəlb edilməsinə əlaqədar məsələsinə baxsın və bu məsələ müzakirədədir. Amma biz çalışırıq ki, artıq bir neçə ildir, nəzarəti insanlarla yox, belə deyək, manual xarakteri yox, daha çox o nəzarəti çevirək, birbaşa olaraq rəqəmsal sahəyə çevirək. Bilirsiniz ki, yeni qanun qüvvəyə mindikdən sonra artıq bütün satınalmalar ölkəmizdə yanvarın 1-dən, bu ilin yanvarın 1-dən elektron formada baş tutur. İnanılmaz, yəni bir addımdır və düşünün ki, 12 min təşkilatın yəni etdiyi bu sifarişlər, tenderlər, müxtəlif digər satınalmalar hamısı elektron formada baş verir. Bu, bizim nəzarətimizi icra etmək üçün çox böyük bir dəstək verir bizə. Və əlbəttə ki, manualı da getdikcə azaldır. Biz bu e-tender, gov.az saytını, portalını, tek saytları böyük portaldır. Onu əlbəttə ki, təkmilləşdiririk. Artıq, mən sizə deyə bilərəm ki, bu yaxınlarda bu xəbər yəqin daha dəqiq olacaq və yayılacaq. Yəni, suni intellektin də bu sahəyə cəlb edilməsi haqqında düşünürük. Hörmətli Vüqar müəllim dedi, suni intellekt nə əlaqədar? Yəni, inanın ki, bu uzaq bir perspektiv deyil. Hesab edirəm, bu bir neçə ayın perspektividir. Və suni intellekt olmasa, biz başa düşürük ki, bu qədər datanın emal olunması qeyri-mümkündür. Heç bir proqram təminatı həmin datanın emal olunmasına təmin edə bilməz. Yəni, suni intellekt artıq bizim üçün, bizdən başqa bir ölkəmizdə də artıq bir normal halı çevriləcək və həmin o datan hansı ki biz əldə edəcəyik, onların üzərində də hökumətə məsləhətlər verəcək ki, hansı formada dövlət satınalmalı sisteminin təkmilləşdirsin. Ümumiyyətlə, mən demək istəyirəm ki, rəqabətin təmin edilməsi bizim və ümumiyyətlə, heç bir dövlətin bir xüsusi bir arzusu deyil. Yəni, rəqabətin təmin edilməsi, rəqabətin təmin edilməsi məqsədi üçün edilmir bu məqsəd. Bunun məqsədi ondan ibarətdir ki, ölkədə ədalətli mühit yaradaraq ölkənin iqtisadi inkişafının təmin edilməsidir. Dövlət satınalma haqqında qanun deyildi. Rəqabət məcəlləsi, bilirsiniz, o da, onu da mən istərdim ki, biz bunu vurguluyuruq. Mən istərdim ki, bizim ekspertlər, təsərrüfat subyektləri, şirkətlərimiz bilsinlər ki, bu iki qanun birlikdə, bu iki qanun birlikdə baxmaq lazımdır. Rəqabət məcəlləsi həmin dövlət satınalmaları haqqında qanundan irəli gələn bir sıra uyğunsuzluqları düzəltmək üçün bir vasitədir. Yəni, tək o deyil, amma vasitələrdən biridir. Əmin bizim rəqabət məcəlləmiz də inşallah iyulun 1-dən qüvvəyə minəcək. Keçən Milli Məclis onu 3-cü oxunuşda dekabrda qəbul edib. Hesab edirik ki, mütərəqqi bir qanundur. 2 ildən çox biz onun üzərində işlədik. Hər bir dövlət orqanı, aidiyyəti olan dövlət orqanı, Ədliyyə Nazirindən tutmuş və digər aidiyyəti, bütün digər dövlət orqanları bunun üzərində çalışdılar, tövbələrini verdilər. Nazirlər Kabineti, hətta bizneslərdən biz təkliflər aldıq və sonda əlbəttə ki, Milli Məclisdə müzakirələr oldu. Vüqar müəllim və onun həmkarları, onun da, onların da böyük dəstəyi oldu bu müzakirələrə və biz bu qanunvericiliyi hazırlayanda dediyimiz kimi əsasən götürdük Avropa Birliyinin tələblərini, Türkiyə Cumhuriyyətinin tələblərini, ABŞ, buradan ABŞ-dan gələn case law-lar da onların qanunvericiliyi, ümumiyyətlə bilirsiniz, ABŞ qanunvericiliyi ən birinci qanunvericiliyidir rəqabət sahəsində olan qanunvericiliyi orada qəbul olunub.
və çalışdıq ki, bir optimal bir normativ hüquq sənəd yaradaq. Əlbəttə ki, ideal bir sənəd yoxdur. Biz bunun icrasını başlayanda biz biləcəyik ki, hansı etapdayıq biz, nəyi düzgün edirik, nəyi düzgün etmirik. Mən hesab edirəm ki, bu çox normal bir prosesdir və yenidən yenə də o səhvlərimizi əgər varsa düzəltmək üçün və ya daha da optimallaşdırmaq üçün yenə də bizim Milli Məclisə, hörmətli deputatlarımıza müraciət edəcəyik. Bir də bir məsələni də vurğulamaq istəyirəm, hörmətli iştirakçılar. Bizim Azərbaycandakı anti-insan rəqabət qanunvericiliyi, yəni həddini artıq öz vaxtından bəlkə də biraz daha tez qəbul olunmuş bir qanunvericiliyidir. Siz təsəvvür edin, birinci qanun Azərbaycanda anti-insan sahəsində 1993-cü ildə qəbul olunub. 93-cü il, siz təsəvvür edin, hələ biz sovetlərdən, planlı iqtisadiyyatdan hələ çıxmamışıq. Özəl sektor demək olar ki, yoxdur, amma anti-insan fəaliyyəti haqqında qanun mövcuddur. Yəni, bu biraz yox, kifayət qədər anormal bir vəziyyət, amma bizim burada sevinici faktorundan ibarətdir ki, o zamanlar bu qanunu qəbul etdirən, hazırlayan yoldaşlar başa düşüblər ki, rəqabətin nə qədər vacib əhəmiyyət kəsb edir iqtisadiyyat üçün. Vüqar mənim yenə də Cənub Koreyanın misalını çəkdi. Cənubi Koreyada misal üçün qanunverici və rəqabət orqanı 1982-ci ildə qəbul olunub və orqan başlayıb fəaliyyətə. Amma 10 il ərzində demək olar ki, yox kimi bir təşkilat olmuşdur. Yəni, bu eyni vəziyyət Türkiyə Cümhuriyyətində 94-cü ildə baş verən hadisələr, 94-cü ildə qəbul olmuş qanunvericilik və orqan və uzun bir müddət onlar da bir fəaliyyət göstərmədi. Bu, onu göstərir ki, rəqabət qanunvericiliyi sosial-iqtisadi münasibətlərini fərqli yaşaya bilməz. Rəqabət qanunvericiliyində sosial-iqtisadi münasibətlər bir-birinə uyğun olmalıdır. Əgər sosial-iqtisadi münasibətlər qabağa gedilirsə, qanunverici rahatadırsa, onda artıq ədalətin təmin edilməsində danışmaq olmaz. Əksinə, qanunvericilik çox qabağa gedirsə, biz bunu yaşadıq 93-cü ildə, amma münasibətlər hələ formalaşmayıb, biznes münasibətləri. Onda bir ölü doğulmuş bir uşaq kimidir. Yəni, heç bir onun həmin o qanunvericinin təsiri yoxdur. Və hesab edirəm, 17-18 il bundan qabaq artıq Milli Məclisdə rəqabət məcəlləsi ikinci oxunuşda da bildiyim qədər keçmişdi. Və onun qəbul edilməməsinin səbəblərini bilmirəm, amma mən hesab edirəm ki, bu çox təbii bir prosesdir. Məhz 2015-ci ildən sonra baş verən Azərbaycanda dəyişikliklər, həmin bu böhrandan sonra, Aydın müəllimin qeyd etdiyi böhrandan sonra və həmin o dəyişikliklər, biznes mühitinin yaxşılaşması, şəffaflığın baş verməsi, qanunvericiliyin və qanun ədalətin bərqərar olunması, mən hesab edirəm ki, konkret olaraq, rəqabət məcəlləsinin labud etmişdi və təbii olaraq rəqabət məcəlləsi də həmin bu vaxta uyğun olaraq qəbul edilmişdi. Axırda isə bir şeyi vurğulamaq istəyirəm. Mən onu istəyirdim ki, onu bizim biznes nümayəndələrimiz də o fikri anlasınlar ki, bizim məqsədimiz səmimi olaraq bir rəqabət orqanının məqsədi kimisə cəzalandırmaq, kimisə cərimə yazmaq, kimisə bir sanksiya tətbiq etmək deyil, uğrunda deyil. Yəni, biz onu heç bir məqsəd özümüzə qoymuruq. Bizim məqsədimiz təsərrüfat subyektlərinin birlikdə çalışaraq rəqabət vəziyyətinin düzəlməsi və rəqabət şəraitinin bərpa olunması, ədalətin bərpa olunmasıdır. Biz hər zaman açığıq bir dövlət orqanı olaraq, Savaş bəy də, Aydın mənim də indi burada iştirak edirlər, bilirlər bizim nə qədər açıq olduğumuzu müzakirələrə, görüşlərə, və əgər hər hansı bir biznesin burada bir problemi varsa, biz hər zaman onu müzakirə edib və o belə, araşdırma etapına, fazasına keçməyərək qərarlarımızı birlikdə qəbul edə bilərik. Beləliklə, mən ümumiyyətlə hamını çağırıram ki, rəqabət qanunvericiliyi rəyət etsinlər. Əgər sualları olsa, birbaşa olaraq bizə müraciət etsinlər. İyun ayında böyük bir tədbir gözlənilir. İlk dəfə biz Milli Rəqabət Forumu keçirəcəyik və bunu ənənəvi olaraq hər il iyun ayında keçirməsini nəzərə tuturuq. Ora bildiyiniz bütün ən böyük şirkətlər, kiçik şirkətlər, assosiasiyalar hamı dəvət olunacaq. Proqram da əvvəlcədə müəyyən olunacaq və orada biz azad şəkildə sizinlə birlikdə fikir mübadiləsi aparmağa hazır olacaq və xahiş edirəm, dəvət qəbul etdikdən sonra öz fikirlərinizi, öz təkliflərinizi, tövsiyələrinizi hazırlayasınız. Təşəkkürlər. Sağ olun. Çox-çox təşəkkür edirik Cəfər müəllimə.
Növbəti sualım Savaş müəllimədir. Savaş bəyədir. Savaş bəy, bilirik ki, siz Azərsun Holding olaraq fərqli qida sahələrində həm istehsalçısınız, həm distributörsünüz, həm də pərakəndədə fəaliyyət göstərirsiniz. Mənim üçün, şəxsim üçün çox maraqlıdır. Strateji satın alma mövzusunu necə həll edirsiniz? Yəni, çox ciddi bir satın almadan gedir, ciddi bir həcmlərdən gedir. İkinci bir sualım da, bu sualı yenə kisəyə bölərək vermək istəyərəm. Pandemiya dövründə məhz heç kimin gözləmədiyi, bugünədən qarşılaşmadığımız bir halla üzləşdik. Birdən-birə insanlar evdə oturunca yəqin ki, daha çox istehlak elədilər, daha çox mala ehtiyaclar oldu. O prosesi necə idarə elədiniz? Və gələcəkdə də belə hallar çıxarsa, nə kimi tədbirlər görülməlidir? Sağ olun, var olun. Etiram Bey, təşəkkür edirəm. Sualleriniz biraz uzun oldu. Elimdən qaldığında gəldiyincə cavab verməyə çalışacağım, amma öncə sözlərimə başlamadan öncə bugünkü tədbirin təşkilatçılarına təşəkkür etmək istəyirəm. Bizi davet edildikleri için burada bu büyük salonda siz değerli iştirakçıların karşısında birlikte hemkarlarımla bir speaker olarak da çıkış etmekten fehredirem. Ümit ederim ki bugünkü tedbir ve bugünkü zirve sizler için çok güzel geçecek. Suallerinize de cevap vermeye şimdiden hazırız, bekliyoruz. İtiram Bey, sizin sualinize geldiğimde bugünkü konumuz teçhizat, teçhizatla ilgili. Tabii teçhizat nereden başlıyor? Çok geniş bir kavram. Bizim şirketimizde teçhizat stratejik planlamadan başlıyor. Yani önce planlıyoruz. Ne yapmamız gerektiğini az önce Mehmet Bey'in çıkışında olduğu gibi o suali veriyoruz kendimize. Daha sonra da bunu nasıl yapacağımızı stratejik planlamadan başlayaraktan satın almasıyla, lojistiğiyle, istihsalatıyla ve malın istihlakçılara çattırılması için gerek zincir marketlere gerekse rayonlardaki distribütörlerimize çattırılmasına kadar devam ediyor faaliyetimiz. Tabii stratejik planlama bizim için çok önemli. Planlama derken neyi söylüyoruz? Planlama derken az önce İtiram Bey'im de kaydeyledi. Biz aynı zamanda istihsalatçıyız. Azerbaycan'ın genelinde 30'dan fazla fabrikamızda çay, yağ, konserve mahsulleri, şeker, tuz, yani FMCG sektöründe ve gıda ağırlıklı olmak üzere pek çok istihsalatımız var. Bu istihsalat için gerekli olan ham malların, ambalaj malzemelerinin ve diğerlerinin alınmasında her şey planlamayla başlıyor. Yani bizim bütçemize göre, yıllık planlarımıza göre yapacağımız satın almalar belirleniyor ve biz bu satın almalara planlama tarafından başlayaraktan, yıllık plan yapılaraktan stratejik olarak bakıyoruz. Yani stratejik satın alma ne demek? Biz bir yıl içerisinde alacağımız malları tahmini olarak bütçemize göre bildiğimiz için stratejik satın alma tarafında bir klasik satın alma var. Yani geleneksel satın alma. Geleneksel satın almada eskiden her bir şirketlerin satın alma departmanı vardı. Onlar gidip dışarıdan mal alıp geliyorlardı. Şimdi stratejik satın alma biraz daha farklı bakıyor. Çünkü dediğim gibi bu istihsalat müesseselerinin ihtiyaçlarını karşılayabilmemiz için yıllık plan çerçevesinde onların özellikle ham mallarının getirilmesi için stratejik kararlar verip stratejik ortaklıklar, stratejik birliktelikler yaratmamız lazım. Bunları nasıl yaratıyoruz? Biz de burada 1992'den beri çalışıyoruz. Daha öncesinde daha değişik ülkelerde faaliyetlerimiz var. Şirketimiz 45 yıldan bir yana ticaret sahasında faaliyet gösteren bir şirket ama Azerbaycan'daki tarihi 32 sene öncesine dayanıyor. Tabii ki bizim geçmişten gelen dünyadaki büyük şirketlerle yapmış olduğumuz işbirlikleri var ve onlarla bu uzun yıllardan yapmış olduğumuz işbirlikleri neticesinde daha bir stratejik bakarak, onlarla daha stratejik işbirlikleri yaparak bu işleri geliştiriyoruz ve zamanında tedarik az önce bahsedildiği gibi uygun fiyatla, yani satın alma benim bakış açıma göre satın alma veyahut da stratejik satın alma şirketlerin en başta kazanacakları yer. Yani siz bir malı satın alırken kazanırsınız. Ben ham malımı, ambalaj malzememi, bana lazım olan her türlü malı ne kadar uygun ve ne kadar düşük maliyetle benim fabrikama, istihsalat müesseselerime veyahut da benim ticaret müesseselerime getirebiliyorsam
o zaman iyi iş yapmışımdır. Çünkü artık fabrikanın istihsalatında bellidir onun maliyeti. İşçilikleri, enerjisi, gazı, her şey bellidir. Ama ben o malı ucuz getirirsem, bugünkü girdilerde bizim business'ımızda, bizim kendi iş modelimizde ham mal, yapılan, üretilen malın minimum %60-70'ini, maya değerinin %60-70'ini karşılamaktadır. Ona göre de stratejik satın alma, o malın uygun fiyatla, uygun şekilde zamanında getirilmesi bizim için çok önemli bir konudur. Biz de bunu yapmaya çalışıyoruz. Ama en önemlisi planlama, üretim, satış ve lojistik çattırılma, yani istihlakçıya ve zincir şebekelere, şebeke marketlere, distribütörlere, işte buradaki bu zincirde her şeyi doğru yaparsak, her şeyi minimum maliyetlerle yapabilirsek o zaman biz başarılı iş yapmış oluyoruz. Az önce Aydın Bey'im kaydedildi. Tabii ki lojistik tarafı çok önemli. Bizim hem merkez depolarımız var hem fabrika depolarımız var. Biz 40'tan fazla ülkeye ihracat yapıyoruz ve Azerbaycan içerisinde bugün Bakü'de yaşıyoruz ama Gedebey'in en tepesindeki kentte bile bizim malımız gider oradaki istihlakçıya çattırılır. Oradaki tek marketlere çattırılır. Biz bunu 30 senede kurduk ve Azersun olarak çok büyük emekler verdik. Biz o çalışanlarımızla bugün bizlerle olan olmayan her türlü yolu denedik. Yani ilk başta az önce Aydın benim kaydedildi. Ben 95'li yıllarda buraya geldiğim zaman bir pazar gerçeği vardı. Yani 28 Mayıs'ta şu anda çok güzel alışveriş merkezimiz var. Önünde çok güzel yerler var. KFC, diğer markalar var. Ama biz oraya ilk geldiğimizde, ben ilk geldiğimde Bakü'ye, orası bir pazar yeriydi. Oradan insanlar gelip alışveriş yapıyordu. Hakeza 8. kilometre pazarımız vardı. Teyze pazarımız vardı. Şimdi orada evler dikildi. Bir pazar gerçeğimiz vardı. Biz o pazarlara mal veriyorduk. Bölgelerde distribütörlerimiz vardı. Onlarla çalışıyorduk. Bugün burada aramızda olan bazı insanlar, çok sevdiğimiz kardeşlerimiz, arkadaşlarımız bizimle birlikte yola çıktılar. Daha sonra kendi bizneslerini kurdular ve şu anda çok iyi yerlerdiler. Biz de onlarla şu anda gene işbirliği yapıyoruz ama farklı bir işbirliği yapıyoruz. Partner olarak işbirliği yapıyoruz. Bununla da fehrediyoruz ve Azerbaycan ekonomisine bu anlamda da hem business tarafında Sayın Yönetim Kurulu Başkanımız, şirketimizin sahibi Abdülgörü Gözal Bey'in büyük katkıları olduğunu düşünüyorum. Hem de iş gücü yetiştirme konusunda. Çok şükür Azerbaycan'da Azersun olarak yetiştirdiğimiz insanlar bugün burada bu salonda çok farklı yerlerde görüyorum. Bizimle birlikte çalışan, bizimle birlikte gelişen, büyüyen ve daha sonra kendi kararıyla gidip başka şirketlerde çalışan çok iyi arkadaşlarımız da var. Dışarıya gönderdiğimiz arkadaşlarımız da var. Evet, bunlar belki biraz sorunun cevabı uzun oldu ama diğer soruya geçeceğim. İhtiram benim. Bu bir stratejidir, bu bir yönetme. Yani nasıl yönetiyorsunuz, nasıl şey yapıyorsunuz diye sordunuz. Bu birinci kısmıydı sualinizin. İkinci kısmına geldiğimizde, evet doğru, dünyada 2020. yılda ciddi bir pandemi oldu. Ve ben o pandemiyada burada değildim, Amerika'daydım ve uçaklar iptal oldu. Ben de orada kaldım 3 ay boyunca. Bu tarafa gelişim olmadı. Ve tabii ki satın alma, işte gemiler çıkmıyor, konteynerler çıkmıyor. Bu tarafta da Azerbaycan'da malımızı getirmemiz lazım. Orada kalmışım. Ama az önce burada kaydedildi. Hakikaten rakamsallaşma, dijitalleşme çok yerde. Az önce biz yemekte de sohbet ediyorduk. Ben orada da kaydedim. Artık Avrupa'da, Amerika'da ofisler kapanıyor. Yani ofislere kira vermek istemiyor kimse. Diyor ki benim çalışanım ofise gelmese de, kendi evinden de çalışsa bu işleri yapabilir. Evet öyle. Pandemi devrinde ben Amerika'da biraz gece uyuyamadım. Ama gece çalışaraktan, burayla birlikte connect olaraktan o mallarımızı konteynerler gelmeden ve başka şekilde getirdik. Gene söylüyorum, bizim o stratejik satın alma olarak bakmamızdan dolayı, uzun dönemli işbirliklerimizden dolayı Avrupa'daki, Amerika'daki, dünyadaki mal tedariki yaptığımız şirketlerde çok yardımcı oldular. Tabii sadece pandemiyle sınırlı değil bu. Ben 2008 yılında Gürcistan'da Rusya ile arasında bir problem olmuştu. Rusya Gürcistan içerisine girdi. Tiflis'e neredeyse 20-30 kilometre kalmıştı. Ve biz gene Gürcistan üzerinden mal getiremedik. Ama döndük o taraftan Rusya'dan, Baltık limanlarından getirdik. Burada dünyayı bilmek, dünyadaki insanlarla işbirliğini iyi yapabilmek, farklı lojistik kanallarını
A, B, C planlarıyla işletebilmek önemli. Geçen sene Karadeniz'de biliyorsunuz mayınlar, denizde Karadeniz'den Türkiye'ye kadar mayınlar geldi. O zaman da dediler ki gemiler giremeyecek buraya. Bu sefer gemilerimizi çevirdik, Türkiye'ye getirdik. Türkiye'den arabalarla getirdik. Sonra o krizi de açtık. Yani biraz tecrübe, biraz stratejik bakış ve aynı zamanda farklı planların aynı anda uygulanmasıyla bunlarla başa çıkmaya çalışıyoruz. Tabii ki Azerbaycan'ın gıda tehlikesizliği çok önemli. Biz de Azerbaycan'da gıda istihsalatıyla meşgul olan büyük şirketlerden bir tanesiyiz. Sorumluluğumuz da fazla. Hem pandemi döneminde hem de bu Ukrayna-Rusya problemli döneminde üzerimize çok fazla vazife düştü. Biz de onları yerine getirmeye çalıştık. Sualinize göre tekrar teşekkür ediyorum. Ümit ediyorum ki cevabı verebildim. Eğer ilave şey varsa tekrar cevaplayabilirim. Herkese bir daha çok teşekkür ediyorum ve teçhizat zirvesinin herkese hayırlı olmasını diliyorum. Çok teşekkürler, sağ olun. Çok çok teşekkür ederim dolğun cevabınıza göre Savaş Bey, minnettarım. Növbəti sualım Yusuf Bey'dir, Yusuf Qandemir. Yusuf Bey, Dəmirören Qrupu büyük şirkətdir, büyük bir qrupdur. Biz bunu bilirik, amma Azərbaycan bazarında yenisiz. Azərbaycan bazarına yönelik necə planlarınız var? Nə qədər böyümək istəyirsiniz? Bura nə qədər yeni iş yerinin yaradılması xüsusən bizim marağımızdadır. Mümkündür mü? Gələcək planlarınız haqqında danışardınız. Ben de katılımcıları ve teşkilatçılara ayrı ayrı teşekkürlerimi arz ediyorum ve her birinize hoş geldiniz diyorum öncelikle. Şimdi Demirören tabii 60 yılı aşkın bir faaliyet geçmişi olan Türkiye'nin ve bölgenin önemli holdinglerinden. Azerbaycan'da bizim son yıllarda yatırımda bulunduğumuz ve adım adım büyüdüğümüz hem lotarya şans oyunları, hem neft tikinti işi, hem logistika, hem diğer farklı layihalarla büyümek arzusunda olduğumuz bir kardeş ülkemiz. Buranın potansiyelini biz biliyoruz ve bu potansiyeli daha da ileriye götürecek projelerimiz var. Çünkü buranın dinamikleri Türkiye dinamiklerine benzer ve buranın kültürü, insan yapısı Türkiye'nin kültürüne çok yakın ve paralellik arz ediyor. Hani belki bir dönemsellik söz konusu ama belli bir mühlet sonra Türkiye'deki inkişafın ve Türkiye'nin yaşadığı problemlerin nasıl çözümlendiğini görüyorsak burada da aynı şekilde hem ticari alanda hem eğitim alanında sanayide bu gelişimin devam edeceğini biz de öngörüyoruz. O yüzden biz burada uzun soluklu bakıyoruz ve Azerbaycan'ın bölgedeki oynadığı rolü ki muharebeden sonra elde ettiği irtifa ve büyüme, yeni stratejileri sadece çevre komşu ülkeler değil, Orta Doğu'ya kadar uzanan coğrafyada buranın gelecekte de önemli bir köprü olacağını ve ticaretinin de önemli merhale kaydedeceğinin farkındayız. Ben ayrıca biraz da global perspektiften ihtiram verelim, müsaade ederseniz yanaşmak istiyorum. Bununla ilgili de bir prezentasyonumuz vardı. Eğer bilmiyorum ekranı arkadaşlar yansıtabilirse. Şimdi sabahtan bu yana değerli iştirakçilerin değerli yorumlarını aldık. Azerbaycan inkişaf ediyor ama bu inkişafın yanı sıra dünyada da çok farklı gelişmeler var. Bir kere dünya büyüyor. Dünya şu an 7.3 milyarken önümüzdeki 50 yılda 10 milyar ve 75 yıl sonra ise yaklaşık 11-12 milyar gibi bir insan sayısına ulaşacak. Bu büyümeyle birlikte tüketici ve müşteri dediğimiz kitlelerin de en az %50 büyüyeceğini tahmin ediyoruz. Bu sadece coğrafyamızda değil, Afrika, Asya, Hint, Çin ve Afrika'nın da büyük kısmında arzı endam edecek. Yani Azerbaycan 10 milyonu geçmiş bir kütle. Fakat bundan 50 yıl sonra Azerbaycan belki inşallah 20 milyon üstünde bir nüfus olacakken
dünyanın her sene 500 milyon nüfusunun arttığı gerçeğini de yadsımamamız ve sadece burası için değil, dünyanın çevre ve diğer gelişmekte olan coğrafyalarına yönelik de bizim inkişaf edecek şekilde eksportu, büyümeyi, Savaş Bey'in bahsettiği gibi stratejiyi daha vizyonel bakıp burayı bir üretim, satış ve ihracat noktası haline getirmemiz söz konusu olmalı. Sadece lokal bakmak ve Azerbaycan'ı CIS'le kısıtlamak haksızlık olur. Bu büyüyen popülasyondan şu an 7 milyar olan insan sayısının önümüzdeki 50 yılda 10 milyarı geçeceği gerçeğiyle buradaki üretimi, buradaki teknolojiyi, buradaki beyni, yeni yetişen nesilleri tüm dünyaya bilgi satan, know-how üreten ve bu şekilde bu ülkenin ekonomisine, gidişatına yön veren bir hal aldırma ihtiyacımız var. Retail tarafında da yine önemli büyümeler söz konusu. Bundan 5 yıl önce retail %11-12 derken e-ticaret tarafında e-ticaretin önümüzdeki birkaç yıl içinde %26-27'lere doğru çıkmakta olduğunu görüyoruz. Yani 5-6 yılda e-ticaretin retail'de %100 bir büyüme kaydettiğini, önümüzdeki 10 yıllarda da e-ticaretin %40-50'ler seviyesine geleceğini çok rahatlıkla söyleyebiliriz. Biraz önce bahsetti Aydın Mellim e-ticaret sitelerinden bir tanesinden. Bu sadece hani bizim yakın dönemde gördüğümüz bir trend yol gerçeği, fakat bunun yanı sıra Amerika'nın, Avrupa'nın ve Uzak Doğu'nun önemli e-ticaret firmalarının da bu coğrafyada ve yakın coğrafyalarda arz endam etmekte olduğu, büyüdüğü ve daha da büyüyeceğini biz istesek de istemesek de belli regülasyon düzenlemeleriyle o teknolojilere, o gelişimi ve onların artık tüketiciye dokunan sipariş yönetimini ve tüketicinin her türlü ihtiyacını karşılayan iş modellerinin her gün hayatımıza biraz daha fazla gireceğini söyleyebiliriz. Şu an için baktığımızda coğrafi olarak büyümüş olan e-ticaret şirketleri önümüzdeki 10 yılda global şekilde her bir noktaya dokunacaklar. Yani şu an gördüğümüz Amazon nasıl Avrupa'da, nasıl işte CIS'te yavaş yavaş büyüyorsa, aynı şekilde dünyanın gelecek 50 yıldaki dev olacak Hint ve Çin firmalarının da önümüzdeki kısa bir dönemde Azerbaycan'ı ve çevreye yayılacağını ve buradaki tüketicinin de her an erişebileceği, birkaç gün içinde tekstilinden elektroniğine, kozmetiğinden her türlü ürününü temin edebileceği bir merhale kaydedeceğini söylemek yanlış olmasa kanısındayım. Planlama tabii ki bu işin en önemli kısmı, stratejik planlama. Fakat bunun yanı sıra tüketicinin yeni konseptlerle tanıştığını da söylememiz lazım. Eskiden bir visual reality dediğimiz görsel bir gerçeklik varken artık audience reality, yani insanların boyutlandırdığı, renklendirdiği, evindeki veya özel hayatındaki herhangi bir noktaya aldığı bir objeyi real time oturtabildiği ve buna göre siparişini verebildiği yeni bir dünyaya geçiyoruz. Eski satın alma alışkanlıkları ve beklentiler hızla değişiyor. Bugüne kadar bizim öngörmediğimiz şekilde hem popülasyonların artması hem de Çin, Hint gibi ülkelerden gelen yeni teknolojiler, yeni gelişimler bizi de sarmaya ve bizi de etkilemeye devam ediyor. Geçtiğimiz 30 yılda Azerbaycan'ın müstakilleşmesinden bu yana işte devalüasyon üzerine muharebe ve yaşanan bütün bu hızlı gelişimler, bundan sonra da bahsettiğim global etkileşimin bizi daha da çevireceğini ve bizim de bu yönde mutlaka hazırlanmamız, hizalanmamız, hem ülke regülasyonunu hem de ticaret erbaplarının bu yönde mutlaka kendisini sadece bölgesel oyuncu değil, global oyundan pay almaya çalışan, bu gelişimlerden kendisine pay çıkarmaya çalışan bir vizyon çizmesi ihtiyacını da ortaya koymakta. Ve tabii ki tüketiciyi biz bugüne kadar tüketici ne ister bakışıyla öngörüyorduk. Ve
elimizdeki mahsulu materyalli tüketiciye en hızlı şekilde nasıl ulaştırırız bakışıyla gidiyorduk. Ama artık tüketiciler ve tüketicilerin beklentilerini anlık, efendime söyleyeyim, elindeki cep telefonundan, göz hareketinden, kafasından geçen düşüncelerden ve yanındaki insanlarla sohbetlerinden elde edilen datalarla analiz ederek yönlendirmeler ve o ihtiyaçları algılamalar ve buna göre de insanların çok daha hızlı bir şekilde ihtiyaçlarının karşılanması söz konusu. Benim özetle söylemek istediğim, Azerbaycan'ın bu inkişafında hani hasbelkader ben de 7 yıldır bu ülkede çalışmakta olan bir kardeşiniz olarak hem hizmet eden hem de buranın yaşayan bir ferdiyim. Ve görüyorum ki Azerbaycan'da hızla değişmekte ve bu gelişimleri çok yakından takip etmekte. Ama ve lakin bizim bu gelişimlerden istifade edip bölgesel güç ve stratejik büyümeyi kaydetmemiz için de mutlaka dünyanın gidişatını çok yakından takip etmemiz ve hem bu teknolojilerden hem de Asya Pasifik kaynaklı bu büyümelerden istifade etme ihtiyacımız var. Bilmiyorum Ehtiram Müellim, sualinizi cevaplayabildik mi? Çok sağ olun. Teşekkür ederim. Çok çok teşekkür ederim. Cavabınıza göre. Deməli, indi auditoriyadan gələn sualları ən maraqlı hissə bir-bir spikerlərə ünvanlayacağım. Sadəcə vaxtımızın məhdud olduğunu nəzərə alaraq spikerlərdən ricam var. 2-3 dəqiqəni keçmədən, çünki suallar çoxdur, heç olmasa əksər hissələrinə cavab verə bilək. Ona görə rica eləyirəm. İlk sualımız Aydın müəllimədir. Anar Nəbi yazır. Qeyd etdiniz ki, ilk sistemli anbarı 30 il qabaq qurmuşsunuz. ERP ilə təmin etmişsiniz. O vaxt üçün ciddi və yerli nümunəsi olmayan bir addım idi. Demək olar ki, bütün proseslər avtomatlaşmış bir holding sahibi kimi. Bugün hələ də dijitallaşmadan çəkinən sahibkarlara 3 tövsiyəniz nə olardı? Aydın. Tövsiyə sayını məhdudlaşdırır, 3 dənə olmalıdır. 30 il əvvəl qurmamışam, düzəliş verim. İlk paletli və proqramla təminatlı anbarı 2006-cı ildə qurmuşuq. Bu 18 il əvvəl olur. Azərbaycanın ilk paletli anbarı idi. Bəli. O anbarı biz, mən bayaq qeyd etdiyimiz kimi, biz qurmasaydıq, bugünkü Veysəl oğlu olmayacaqdı. Bu elə sualın cavabıdır. Yəni, çox bahalı oldu, 4-5 ay zərər etdik. Hətta bu iş bərbatdır, biz bu işdən vaz keçək dedik. O nöqtəyə qədər gəlindi, amma dayandıq. Günlər xatırlayıram, gecələri mən komanda yuxusuz qaldığımız gecələr oldu. Buna inandıq. Və bugünkü Veysəl oğlu oldu. Yəni, bu ERP sistemini qurmağın alternativi yoxdur. İrəli getmək istəyirsənsə, iflas etmək istəmirsənsə, başarılı olmaq istəyirsənsə, mütləq innovasiyalara açıq olmalısan. Amma innovasiyadan innovasiyada fərq var. Məsələn, bugün üçün çox populyar səslənir onlayn satışlar. Bizə də israrla deyirlər ki, nə vaxt araz keçir onlayn satışa, onlayn satışı nə vaxt bir an öncə aktivləşdirin. Yəni, bəzən də biz, Ələkbər Sabirin bir sözü var, başlayırıq qızmağa yaz gəlməmiş, çırmanırıq keçməyə çay gəlməmiş. Yəni, burada zamanı da doğru seçmək çox vacibdir. Təşəkkür edirəm. Çox-çox təşəkkür edirəm. Günel Qureyş ümumi sual verib xanım. Bu sualı xüsusən səsləndirmək istədim. Günel xanıma təşəkkür edirəm belə bir sual hamımıza ünvanladığı üçün və bildirmək istəyirəm ki, siz belə sualları ünvanladıqca, siz burada israrcı olduqca bizim bu nöqsanlarımızı azalacaq. Siz bunun təqibçisi olun, durmayın, səsinizi, haqlı səsinizi hər zaman dilə gətirin, ölkəmizin, cəmiyyətimizin bunlara ehtiyacı var. Sualı səsləndirirəm. Əvvəl cavabını verdim, sonra sualı oxuyacağam. Təhcizat sahəsində kifayət qədər xanım olmasına baxmayaraq, niyə bugün spiker və moderatorlardan arasında sadəcə bir xanım var? Səbəbi nədir? Xanımların bu sahədə aktiv olmadığı üçün nə etmək lazımdır?
sadəcə sualları dilə gətirin. Xatırladın, haqlı tələblərimizi dilə gətirin. Biz də bu nöqsanlarımızdan ancaq özümüzü tərifləyəsi, xoş işlərimizi deyəsdəyirik ki, səhv addımlarımızı da etiraf eləməliyik, səhv addımlarımıza da gələcək tədbirlərimizə azaldarıq. Təşəkkür edirik. Növbəti sualımız Cəfər müəllimədir. İnsan sağlamlığı keyfiyyət cəhətdən yerli istehsalatdan tələb olunan qaydalar. Ölkə xaricindən gətirilən hazır məhsullarda bu kontrol necə aparılır və bu mövzu ilə bağlı hansı çatışmazlıqlarınız var? Yəni, burada belə demək istəyir ki, yerli istehsalda insan sağlamlığı ilə tələblər çoxdur, amma xaricdən gələn məhsullarda bu necə aparılır? Mən belə başa düşdüm. Etiram, mən sualın çox güman ki, böyük hissəsi bizim xidmətə aid deyil, amma mən yenə də çalışacağım, onu cavablandırım. Birincisi, əgər ərzaq məhsullarından söhbət gedirsə, bu akta, bizim qida təhlükəsi, Azərbaycan qida təhlükəsi agentliyinin məsuliyyətidir, onun sahəsidir. Bildiyim qədər müxtəlif yolla bunu edir və kifayət qədər müasir standartlar tətbiq edilir bu sahədə. Tam açığı deyim, mən dəqiq deyilə bilməyəm hansı formada baş verir bu aktanın nəzarəti, amma dediyim kimi, həm özəl sektorda gəldiyim şəxs kimi, həm dövlət qurumunda bu sahədə onu biraz təcrübəmə əlaqədar bilirəm ki, kifayət qədər güclü, möhkəm bir sistem qurulub, o formada bunu təmin edirlər. İkinci hissəsi keyfiyyətə aiddir, yəni bu qeyri-ərzaq məhsullarına əlaqədar. Onun sualın müəllifi çox güman ki, o nöqtəli nəzərdə mənə sual verir ki, keyfiyyət nəzarət sistemi, keyfiyyət idarə etməsi də bir hissəsi bizim xidmətdədir. Bizim xidmətdə bildiyiniz kimi 3-4 təşkilat var, əsas 3-dür. Bu standartlaşdırmadır, sertifikatlaşdırmadır və akreditasiya institutları, təşkilatlarıdır. Bunların buna əlaqədar xüsusi bir qanun var, 2 qanun hətta var, standartlaşma haqqında qanundur və texniki tənzimləmə. Bu sahədə ixal olunan məhsulların, qeyri-ərzaq ixal olunan məhsulların keyfiyyəti, təhlükəsizliyi, onların sertifikatları ilə, əldə edilmiş sertifikatların təmin olunur. Amma bilirsiniz, hal-hazırda sertifikatlaşma məcbur deyil, bir sıra məhsullar çıxmaq şərti ilə. Ona görə böyük bir öhdəlik eyni zamanda təsərrüfat subyektlərinin üzərində durur. Bu yaxınlarda artıq bilirsiniz, dövlət proqramı var, texnik tənzimləmə ilə əlaqədar. Yavaş-yavaş texniki tənzimləmələr Azərbaycanda qəbul olunacaq, xaricdə olduğu kimi, buna ingilisin technical regulation deyirlər, onlar məcburi olacaq. Artıq bilirəm ki, bir sıra məhsullar üzrə, məhsul qrupları üzrə bu qaydalar hazırlanıb və onun qəbul edilməsi səlahiyyəti qanun mücrə əsasən Nazirlər Kabinetindədir. Misal üçün, oyuncaqlar ən vacib məsələlərdən biri oyuncaqlardır. Bu yaxınlarda o qaydalar qəbul olunur, tələblər qəbul olunacaq. Artıq onun təmin edilməsinə əlaqədar, dediyim kimi, hər bir şirkət öz məhsulunu sertifikatlaşma yolu ilə təmin edə bilər. Onun təhlükəsini o formada göstərə bilər istehlakçıya. Təşəkkürlər. Çox-çox təşəkkür edirəm, minnətdaram. Növbəti sualımız Savaş bəyədir. Azərsun Holding həm istehsalatda, həm distribusiya sahəsində ölkənin öndə gələn şirkətlərinə sahibdirlər. Hazırda təchizat zincirində hansı problemlərin olduğunu düşünürsünüz və həll yollarını nələrdə görürsünüz? Təşəkkür edirəm suala görə. Evet, az öncə anlatmaya çalışdım. Şu anda bizim, az öncə anlatırken eksik kaldı. Bir de bizim agrar sahada faaliyetimiz var. Yani yerli istihsalata ham malı Azerbaycan'daki agrar sahalardan da elde ederekten onları özellikle konserve fabrikalarımızda ve yağ fabrikalarımızda kullanabiliyoruz. Yem fabrikamızda kullanabiliyoruz. Teçhizat sahasındaki problemlerle alakadar evet yani şu anda dünyada başvuran hadiselerden dolayı maalesef mallarımızı getirirken bazen biz de böyle kaba tabirle şaşbaş kalıyoruz. Yani örneğin
bir ülkeden mal getireceğiz. Orada sanction var. O şeyi kullanamazsın. Yani şu anda biz İran'dan mal getiremiyoruz buraya. Sanction var. Oradan geçtiği zaman uluslararası şeyde banka transferlerinde banka hemen diyor ki sen İran üzerinden getirmişsin. Senin şeyini paranı kabul etmiyoruz ve şirketi cezalar söz konusu olabiliyor. Bu ciddi bir durum. Son dönemde bizim uzak doğudan gelen mallarımızla alakadar Süveyş kanalında yaşanan problemler, orada Yemen'deki Husilerin oradan geçen gemileri rehin alması, onları bombalaması, ateş altında tutması, bu başka bir problem. Bu sefer ne yapıyoruz? Gemiyi Süveyş kanalından geçiremediğimiz için döndürüp oradan öbür taraftan getiriyoruz, Akdeniz'e sokuyoruz. Bu da bize en azından bir 15-20 günlük vakit kaybı, ilave finansman ve gene planlamamızda 15-20 günlük fazla mal taşımak, emniyet stoklarımızın artması gibi problemler. Bunlarla mücadele ediyoruz. Onun dışında Azerbaycan içerisine dönecek olursak, az önce yemekte de sohbet ediyorduk. Nakliye konusunda özellikle araçların istenilen standartlarda olmaması, nakliye konusunda son zamanlarda Azerbaycan'da çok ciddi atılımlar, yeni şirketler kuruluyor. Onlar hizmet vermek istiyorlar. Ama işte standardı sağlayan şirketlerin araç sayılarının az olması ve yine export tarafında söylediğim gibi 40'tan fazla ülke ihracat yapıyoruz. Yıllık 100 milyon dolardan fazla Azerbaycan'a valyuta getiriyoruz export sahasında. Ama burada da lojistik problemlerimiz var. Azerbaycan'da özellikle demiryolu vagonlarının bulunmasında ciddi sorunlar yaşıyoruz. İhracatımızı yapabilmek için demiryollarından vagon bulamadığımız için Gürcistan demiryollarından vagon kiralayıp getiriyoruz. Rusya'dan vagon kiralayıp getiriyoruz. Buralarda desteğe ihtiyacımız var. İlgili kurumlarla da görüşüyoruz. Bir diğer çıkmaz noktamızsa Azer Denizi'ndeki gemi sayısındaki yetişmemezlik, çatışmamazlık. Azer Denizi son dönemlerde özellikle Rusya'daki bu sıkıntılar ve Rusya'nın da sanksiyonlara girmesinden dolayı bazı ülkelerin transit ticaretini veyahut da kendi ithalatlarını Azerbaycan-Gürcistan koridorundan yapmasından dolayı çok ciddi sıkıntılar yaşanıyor. Bölge transit koridor haline geldiği için Hazar Denizi'ndeki gemi sayısı yeterli olmuyor. Bunun içerisine ro-ro'lar yani parom dediğimiz tipteki gemiler ve diğerleri dahil. Burada da bence iyileştirmelere ihtiyaç var. Suala göre bir daha teşekkür ediyorum. Sağ olun. Çok çok teşekkür ediyorum Talat Bey'e. Növbəti sualımızı Yusuf Bey istəyərdim cavablandırsın hamımızın adına. Erhan Çaka yazır ki, tədarüs zincirində işləmək istəyən insanlar üçün Azərbaycan Universitetindəki mövcud lisans proqramlarının yetərli olduğunu düşünürsünüzmü? Və əksiklər nədir? Hansı sahədə universitetlərimizdə hangi bölümlər olsa daha yaxşı olardı? Yusuf bəyin öncədən də Azərbaycanda çalışdığını bildiyim üçün bu soruya ən gözəl siz yanıt verirəm. Çox sağ olun. Sağ olun. Çox sağ olun. Dəyərli sual üçün. Şimdi tədarik zincirində təbii ki, öncəliklə planlamadan başlayan bir süreç. İyi bir planlama, talep planlama, tedarik planlama süreçleri çok önem arz etmek. Bu yüzden de üniversite tahsilinde yeni yetişen gençlerin mutlaka planlama yönünü yetiştirilmesi, işin sadece üretim safhası değil, her boyutuyla planlaması, değer zinciri dediğimiz işin girdisinden son noktaya teslimatına kadarki kısmının planlanması, müşteri beklentilerinin doğru bir şekilde yönelimi, bütün bunlar tabii ki iyi bir tedristen geçiyor. Ayrıca şunu görüyorum ki belli üniversitelerde Azerbaycan'da güzel staj programları var ve büyük çaplı şirketlerde ülkemizin bu nezih kurumlarında staj imkanları da sunulmakta. Bu staj programlarının daha da yaygınlaştırılması ve yeni yetişen gençlerin mutlaka hem satın alma hem planlama ve lojistik olmak üzere bütün bu sahalarda bir stajdan geçmeleri mutlak ihtiyaç. En iyi öğrenim çünkü sahada oluyor. Yani işin pratiği çok değerli, teorisi olduğu kadar ve mutlaka gençlerin bu tarafta da eğilimlerinin sağlanması
bunun eğitimin bir şey olarak, ne derler, zorunluluğu olarak üniversiteler tarafından uygulanması bence bir ihtiyaç ki bu lojistik anlamında, tedarik zinciri anlamında şirketlerin ihtiyaç duyduğu kalifiye iş gücünü yurt dışından getirmek yerine buradaki beyinleri, buradaki yeni yetişen arkadaşlarımızı da değerlendirelim ve şirketlerin en üst seviyelerinde de istihdam edebilelim. Benim bir görüşümde yabancı dil, yabancı dil hususu da çok önemli. Rus dilli bir ülke Azerbaycan. İngilizce son yıllarda önem arz etmekte. Fakat bunun daha da iyi safhada olması, globalleşen dünyada Azerbaycan'da yetişen iş gücünün hem yurt dışında tahsil almasında hem de orada edineceği bilgi ve tecrübeyi coğrafyamıza, vatanımıza aktarmasında da büyük önem arz edecektir. Bunun da yine lisan tarafında geliştirilmesi. Son olarak da tabii ki bilgi iletim, bilgi işlem sistemleri, IT yazılım. Bu konuda da yine inkişaf çok çok önemli. Görüyoruz ki Ukrayna, Rusya yazılımları Azerbaycan'da tercih edilebiliyor. Depo yönetim sistemleri, planlama, ERP sistemleri. Bu konularda da yine Azerbaycan iş gücünün, öğrenim yapan arkadaşlarımızın tedris programlarının tekmilleştirilmesi ve IT tarafında da mutlaka hem database hem de IT gelişimi anlamında da mutlaka tedristen geçirilmeleri ve bunun artık Azerbaycan'dan yurt dışına yetişmiş IT uzmanlarının daha da fazla olması ve hem ülkeye hem de çevre ülkelere fayda vermesi bence önemli bir katkı sağlayacaktır. Yani özetlersek IT sahası, lisan, bir de planlama yönlü tedarik zinciri eğitimleri mutlaka müfredatta yoğunlaştırılmalı ve bu nezih şirketler başta olmak üzere büyük holdingler birçok yerde bu staj programlarının daha aktif hayata geçirilmesi ülkemizin, gençlerimizin gelişimine büyük katkı vereceği görüşündeyim. Teşekkürler. Mene de bir sual gelip, düzdür rica eləmişdim sual verməsindən, ama Ramin müəllim bizə belə bir sual ünvanlayıb. Sizdə sahibkarlar təhsilatçılara nə qədər əmək haqqı verməlidirlər ki, satın alma əməliyyatlarında qanunsuz hallara rast gəlinməsin? Mənim burada bir şəxsi fikrimdir. Bu, əmək haqqı ilə bağlı bir mövzu deyil, bu, əxlaqla bağlı bir mövzudur. Əgər fərqli düşüncədə insan olsa, ona 100 min manat əmək haqqı ödəsək də, o yenə də öz qanunsuz əməllərinə davam edəcək. Amma haqlı olan sualda belə bir hissə var, mərdi qova-qova namərd də eləməzlər. Bu, tək təhsilat işçisi üçün asılı deyil və məsəl üçün bir mühafizə əməkdaşımıza az əmək haqqı versək, onun eləyə biləcəyi çox şey yoxdur. Amma təhsilat işçisinə az əmək haqqı versək, onun həyat standartlarına və gördüyü işə müqabil o bu düstur ortaya girir, mərdi qova-qova namərd eləmək mövzusu. Yəni bu yenə də vurğulamaq istəyirəm, əmək haqqı ilə əlaqəli deyil. Bu, əxlaqla əlaqəli bir məsələdir. İndi növbəti sualımızı Aydın müəllimə verib yekunlaşdırmaq istəyirəm. Ən çox sual Aydın müəllim, sizi gəlib, auditoriya sizi daha çox sevir bizdən. Əslində, iki sualdır, iki gözəl sualdır. İkisini birləşdirib soracağım. Bəli, zəhmət olmasa, çünki reqlamenti çox getmişik. Ramin Qəhrəmanov yazır. Düşünürəm ki, uğurlu olmuş hər bir sahibkar mütləq biznesin hər hansı bir sahəsində xüsusi fitri istedadı olur. Satın alma, satış, maliyyə və s. Siz istedadınızı nədə görürsünüz? Bir də ikincini də sual üçün, ikinci də bununla bağlı ola bilər. İkinci bir sual, ayrı bir sual. Biznesdə, Rafiq yazır, biznesdə olduğunuz gündən bugünə qədər verdiyiniz ən yanlış qərar nə olub? Bəyəndim deyə iki sual verdim, sualları bəyəndim.
Bəli. Öz istedadımı nədə görürəm? Əslində mənim elə bir ciddi istedadım yoxdur, açıq deyim sizə. Özümə də kənardan baxanda özümü çox da belə fitri istedadlı adam hesab eləmirəm. Amma yenə də istedadımı özümdən öz sahələrini çox daha yaxşı bilən, işini sevən, başarıqlı insanları ətrafına toplaya bildiyim, bacarıram onu. Məndən daha ağırlı adamları ətrafıma toplaya bilirəm, inandıra bilirəm. Onlarla ədalətli davranırım. Mən orada görürəm öz istedadımı. Yoxsa o saydığınız satın almadı, satışdı. O işlərdə məndən çox-çox qabiliyyətli adamlar işləyir mənim yanımda, bizim şirkətdə. Və qəlblərin qoyurlar. O qədər. İkinci sual. Biznesdə bugün əcəm vermiş olduğunuz ən yanlış, ən səhv qərar. Çox çətin sual oldu. Çox səhv qərarlarım çoxdur. Amma ən yanlışı, yəqin ki, mən biznesə başlayanda bir prinsiplə başladım. Kişi bir sənəti bilər xalis, çoxuna meylədən qalar naqis. Yəni, bir profil üzrə getmək qərarı verdim. Bunu 94-cü ildə verdim. Və hətta and içdim ki, hətta o sahədə batsam belə yenə də ixtisasımı dəyişməyəcəyəm. Və uzun müddət bu yolla getdim, amma arada o verdiyim sözə əməl eləyib başqa sahələrə girdim. Onları yanlış sayıram. İndi onların adını çəkmək istəmirəm burada, kimsə demotivasiya eləyə bilərəm. Amma dediyim kimi, bir ixtisas üzrə, bir sahə üzrə ixtisaslaşmaq qədər gözəl bir şey yoxdur. Buyurun. Şükür eləyirəm. Dəyərli spikerlər, hər birinizə sonsuz minnətdaram. Auditoriyaya böyük sevgilərimizi göndəririk. Çünki onların alqışları, onların diqqəti olmasaydı, bu qədər gözəl alınmazdı bizim müsahibimiz. Sağ olun, var olun. Ehtiram müəllim, biz sizə də təşəkkür edirik və rica edirik ki, spikerlərimiz səhnəni tərk etməsinlər. Çünki bu qədər gözəl, dolğun suallar ətrafında müzakirə apardığınız üçün sizə əliboş buradan göndərə bilmərik. Hədiyə plaketlərimiz olacaq. Ehtiram müəllim, sizdən rica edirik ki, hədiyə plaketlərinin təqdim edilməsində bizə köməkli göstərəsiniz, zəhmət olmasa. Deməli, Vüqar Bayramova təqdim olunur hədiyyə plaketi Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq, Əmək və Sosial Siyasət Komitəsinin üzvü, İqtisadi və Sosial İnkişaf Mərkəzinin İdarə Heyətinin sədri Vüqar müəllim, təşəkkür edirik. Çox təşəkkür edirik. Aydın Talıbov, Veysəl Oğlu Şirkətləri Qrupunun təsisçisi və baş direktoru. Aydın müəllim, çox minnətdarıq. Maraqlı fikirləriniz, suallara dolğun cavabınız üçün. Təşəkkürlər. Cəfər Mabayev, Antihisar və İstehlak Bazarına Nəzərət Dövlət Xidmətinin rəis müavini. Növbəki spikerimizə təşəkkürümüzü edəcəyik. Savaş Uzan Azərsun Holding İdarə Heyətinin üzvü. Yusuf Kandemir Demirören Holding Group CEO. Təşəkkür edirik.
və Ehtiram Quliyev Hünər Qrup təsisçi və baş direktor. Ehtiram müəllim, özüm təqdim etməli olacaq. Şərəf Hörmətli spikerlərimiz, moderatorumuz, bir daha təşəkkür edirik və biz qısa bir fasiləyə ayrılacağıq. Yenidən görüşəcəyik təxminən yarım saatlıq fasilədən sonra. Çox minnətdarıq.